Azərbaycan mətbuatının banisi Həsən bəy Zardabidir. Böyük çətinliklərdən sonra o Bakıda ana dilində Əkinçi qəzetinin nəşr edilməsi üçün icazə almışdı. Bu qəzetin üç nömrəsi 1875-ci il iyulun 22-sində çapdan çıxmışdı. Əkinçi qəzetinin nəşri bütün Qafqazda əks-səda doğulmuşdu. 1875-1877-ci illər ərzində fəaliyyət göstərmiş qəzetin 56 nömrəsi işıq üzü görmüşdü. Əkinçi qəzeti xalqımızın milli oyanışında, milli birliyin möhkəmlənməsində böyük rol oynamışdı. Qəzetin mütərəqqi ideyaları Rusiya hakim dairələrini narahat etmiş və 2 il sonra qəzet bağlanmışdı. Azərbaycan mətbuatının ilk müjdəçisi Əkinçi qəzetindən sonra bu sahədə xeyli irəliləyişlər olmuşdu. 19-cu əsrin sonlarında Ziya, Çəşkül, Kaspi qəzetləri nəşrə başlamışdı. 20-ci əsrin əvvəllərində Cəlil Məmmədquluzadə, Şəhtaxtıniski, Hüseyin, Faiq Neymənzadə, Hacıbəyov və başqaları yeni demokratik mətbuatın yaranması uğrunda mübarizə aparmışdılar. Bu gərgin mübarizə öz nəticəsini vermişdi. Şərqi Rus, Həyat, Açıq Söz, Azərbaycan kimi demokratik ruhlu milli qayyəli qəzetlər meydana çıxmışdı. 1906-cı ildə Molla Nəsrəddin jurnalının nəşrə başlanması ilə Azərbaycan mətbuatında siyasi satiranın əsası qoyulmuşdu. Redaktoru Xədicə xanım Əlibəyova olan İşıq jurnalının bütün əməkdaşları qadınlardan ibarət idi. Sovet hakimiyyəti dövründə bütün Sovet respublikalarında olduğu kimi Azərbaycanda da mətbuat Sovet ideologiyasının ruporuna çevrilmişdi. Azad və demokratik mətbuatdan söhbət belə gedə bilməzdi. Yalnız Bolşevik rejiminin kommunist ideyalarının təbliği ilə məşğul olan qəzet və jurnallar nəşr olunurdu. Mətbuat üzərində ciddi senzura hökm sürürdü. Kommunist partiyasının orqanı olan Pravda, həqiqət olsa da səhifələri qərb demokratiyasına qarşı iftiralarda ictimai və iqtisadi siyasi həyatın müxtəlif sahələrinə aid yalan informasiyalarla dolu idi. Qəzetinin ilk nömrəsinə çapdan çıxdığı 5 may mətbuat günü kimi qeyd olunurdu. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Əkinçi qəzetinin nəşrə başlandığı gün 22 iyul Milli Mətbuat Günü və Jurnalistika Günü kimi qeyd olunurdu.